Bir əməllərdən biri həmən o salavatdır. Ve Peyğəmbər və onun əhli beytinə salavat. Salavat həm zikirdir. Həm zikirdir. Həm təvəssüldür. Peyğəmbər və onun əhli beytinə təvəssül edirsən. Həm orada şəfaət var. Sən deyirsən, o da sənə deyir. Sən salavat deyirsən, salam deyirsən, Peyğəmbər və onun əhli beyti də qaytarır sənə. Həm duadır, Allahla rabitədir. Salavatda çox şey var. Allahumma, ey mənim Allahım. O Allahumma, o xitabın, ərəb dilini bilənlər bilir, xitabın ən o yaxın mənasıdır. Yəni birini özünə yaxın bilirsənsə, o xitabla xitab edir. Allahumma, ya Allah demirsən, Allahumma. Yəni, ey mənim Allahım. Burada bir Allaha yaxınlıq var. Ey mənim Allahım. Bu zikirdir, həm duadır, həm Allahla əlaqədir, rabitədir. Salli, Allahın xoşladığı, buyurduğu, vacib buyurduğu bir əməl. Salli ala Muhammed və ali Muhammed. Peyğəmbər və onun əhli beytinə salavatdır. Bak, Peyğəmbərin adını çəkmək, onun əhli beytinin adını çəkmək, bu da təvəssüldür. Ona görə salavat əhatəli bir şeydir. Həm dua, həm zikir, həm təvəssül, həm şəfaət, hər şey var. Bu da ehtiramın bir əlamətidir. Peyğəmbərə olan ehtiramın bir əlamətidir. Allah təbarək və təala bizi Peyğəmbərin məqamını anlayıb ona ehtiram edən şəxslərdən qərar versin inşallah.